فرمایش دیدم محضر رو عرضی دیدم بودوی چی؟ عبادت فقط عرص نمازم چخلوگونا دهی نه بی نفر چخ عرص کسا بنا آبت دیالله چخ نماز کسا بلکه کسرت تفکر فیش شدید انساندان باید بی فیش شولا تفکر بلیم نیه جلوشم هارا جدازیم نه ایشیم بار بودا مموریتیم نه منده زندگانمز ندن ötürdü آه ایلا دیگه بشمکتن ötürdü یکمکتن ötürdü بعدی تفکر ایلیه بلارده آبی دیوارده دان دامنسنده بیدن غاری özünə خانگاه ایلا بشتی اولا دائم عبادت ایلرده ملائکه از ایلرده پروردگارا بونون چوخ عبادتینه از ثواب یازده نجوردو خطاب یکشتی چی تفکرون امتحان ایدیو جدیلی چی نفر انسان صورتنده سلام علیکه سلام عبادتون قبول اطاعتون قبول هیچ آرزو وارن دو بودا چکلیب سن دنیانی جزدن اتبسن دیدی نیا بی آرزون وار ای کاش اللهمون به شندن مالدان دواردن اولیدی بودا من اتاریدیم برا چون سبز خورم Dediler Allah'ımızın malda varı sensen otta açın tefekkür olacak her insanda fiş şeyle Ali Ağa buyuru tefekkürü saatin efsalinin ibadeti sana bir saatin fişli birinin ibadetinden kabahtır tefekkürsüz insan lahebali olar ile yer bu yanına nesi boyana meyleler o yanına nasıl boyana meyleler Odur ki, təfəkkür insanda şahistə təhrimə ibadətdir. Fikrinən insan hər rəftarında bir fikri olur. Şəxsi Peyğəmbər Əkrəm Muhammed ibn Abdülillah. Həzrət ya Rasulallah, mənə bir möizə ilə ki, Hazret burada ki sen amel eylesen. Hazret inşallah amel eylesen. Üç defa Hazret tekrar eyledi. Desem amel eylesen. Dedi inşallah amel eylesen. Burada her işin evvelinde bir fikir eylesen. Tefekkürün olsun. Tefekkürsüz bir şey iddam eylemez. Bari ben istemiyorum tefekkür barisinde çok söhbet edeyim. Çünkü vefattır. Məxsusdur İmam Həsəni Əsgəriyə. Əbülədiyan qasidir, məxsusi İmam Həsəni Əsgəriydi. Nə mənə İmamın namələri olardı, Əbülədiyan aparardı və cavabların gətirərdi. Bir gün İmam Həsəni Əsgəri bunu istədi. Buyurdu ki, bu namələri apar yetir və sənin gedib qeytməyin 15 gün çəkəcəkdi. 15 gün sənin bu müddəti müsafirətin olar. 15 gündən sonra varid olasan Samiraya görəsən va imama səsi qozanıb görən. Va imama səsi bil ki mən dünyanı vida eləmişəm. Dünyanı. Bəni Abbasınan Bəni Üməyyə bu İslam'a sədmələr vurublar, bu İslam'a təfiqlər vurublar. Benam İslam ki buyurdular, öz içindən bu. Adım Peyğəmbərin naibi qoyub, çıxıb orada bərəli İslam. Bəli, mən bər təfiq verirdim. İndiki də İslamın bədbəxtliyi, müsəlmanların xarlığı, zəlilliyi. Vəhdət olmadı müsəlmanlarda. Hələ çəhdi bir tərəfə, indi də qalıqla çəhmələrini aldırlar. Hər yerdə əyaqlanırlar. Bərkəyi sübası vardı. Mütəvəkkil ilə möhtəmədi. Bir dənə müfəssər yer idi, doldurmuşlar ona. Qurtdan, heyvanat idi, vəllədən, əslandan, müqəssiri soyundurardı, atardır ona. Tikə-tikə. İndiki cinayətlər də indələ olar yetirir cinayətdir. Müntaha əsli təfavir var da indi o cinayətin yeri deyil ki, cəmatı doldur bir yeçə batılda altına otur.
اینجا از اینترنت اینجا بشر تلکلی بزارم اینجا بله امام صادق برچی هم امام علاق و برچی هم توش من همون حیوانات دورلد بودا چه فیلی؟ بلا بیدی چه حیوانات جلیل امامو عذیت اله جلد جلن ازن سرطر امامو نیاد ازن سرطر امامو بیدنه اسلام وارد گوجه ایده جلد بودا جلدی هم همه ایده برا امامو نام دارش چوخته اما اولو چوخ گلدنم عذیت الالد دیدیم جلوم اله دوردان سادتا بله حیوانات عذیت الالد اشتمیشتیم اسمیدیم یکی دیدیم چوخ گلدنم زحمتا دوشتیم از استیرم حضرت چوخته اما اولو حیوانات سنه ندی فردی چولای تبردی چنه دن سرطر بلمنیم بدنیمه دیدو قجار چین اله بله سنن دانشیدو با Dedi o mənə deyirdi ki, mənim dişim yoxdur, mənə azuqatanda, bura xət atanda, laş atanda, bunlar sürətlə deyirlər, mən qalıram. Mən onlara dəstur verdim ki, bu yiyib doymamış, sizin haqqınız yoxdur. Ya, bu cür, ya Həsən, bəli o cür, dəstur verdi bir dənə qoyun. Fəqrən atdılar bunların içində, gördü, hamısı çəkildi, durdu da, bu keçdi, qabiliydi, doydu, ondan sonra Abdülət yan deyir, imam məni istədi, dedi, gedib gəlməyin, bu namələri verəsən, cavabları getirəsən, 15 gün çəkər, 15 gündən sonra görənsə, Samira, Aba, İmama, Səsimən dolubdur. Mən vəfat edəmişəm. Tez, Dedim, yəbnə Rəsulur bax, indi onda bizim təşrifimiz nə mənədir? Kimdir bizim imamımız kimdir? İmam-ı əslin məzlumiyyəti bil bu qeybəti dəyə ki, İmam-ı əsli anadan olandan məzlum zindəqanlıq eləyib. Öz əmisi ki, əfəri kəzzab bilmirdi, qardaşının bu cür bir balası var. İmam Həsən Əsgərinin İmam Məhdi adını bilir. Allahümme səllallahu Muhammed Cizlində gəlib dünyaya, cizlində yaşayıb və indi də cizlindədir. İmamın qüsusəlidir ürək. Həzət can verəndə Əqidə deyil, varid oldum, gördüm, buyurdu ki, o balıya dinən gəlsin mənə, su hazır eləsin, təstəmazım olun. Hansı balıya, buyurdu, varid ol, sandıq qabıya. Varid oldum, gördüm, bir nuri deyiləm, 5 yaşımda, cəmali mübarəki tələni öyləyib. Buna dedim, bu gəldi bir dəsmal saldı imamın üstünə, ondan sonra təşkil gəldi, köməkli elədi, atası dəstəmaz aldı. Dördür demişdi ki, hər vaxt bu su istəyəndə, abı məstəki verin, bu məsmundur, zəhrin qabağını alar. Dedi, Nuri deyilə, mənə su ver. Gördüm, suyu doldurdu, gətdi imamın mübarət sodaqlarına, gördüm, İmam titrədi, su canan oldu imamın üstündə. Keçiyyət, bir də xərəm. Deyir, mən 15 gündən sonra varid oldum Samiraya, gördüm, aho, ayrı aləmdir va imama səsi. Dünyanı doldurum, yer-gör va imama deyir. Qatil özü də düşüb cəmatin qabağına, vurur başına, ay. Münafiq, doğru, işi üz, üzdə bir danışar, dalda da bir danışar. Mən imamdan soruşmuşdum ki, biz kimə? Həzrət buydu ki, hər kəs mənə namaz qılsa, o sənin imamindir. Yəbnə Rəsulullah, inayət ilə 2000-ci bir əlamətdədir. Buydu hər kəs namələrin cavabını səndən istəsə, o sənin imamindir. Yəbnə Rəsulullah, bir əlamətdə buyurasın,
Burada hər kəs həmyanların nişanəsindirsən, o sənin imamindir. Mən getdim, getdim, gördüm mən bu şəraitdə. Qarışıb sağlıram birbirinə. Tez gəldim, Rudiman imamətə görə kimdir bizim imamımız? Oy, gördüm, Cəhfəri Kəzzab durur babının çiğnində. Gələn buna sərsəlamət deyir, imamətinə təbrik deyir. Dedim, baba, bundan imam çıxmaz. Bu qumarbazdır, bu quşbazdır, bu şərabxardır, bu yalancıdır. O qəd yalan danışmışdır, ləhət vermiş ləbləsinə. Cəfər Kəzzab, imam oğlu olanda nə olur? Cəfər Kəzzab sürdüm, gələn buna təsliyyətdir. Bu da... Ehtiram edir, yola sarıb, dedim, valla, bu imam olsa, mən buna nə şiəli edirəm, nə də onun dalında namaz qıyam, mən utanıram, bu nə mənədir, yalancı adamdır. Dedim, hələ oturaq, görə nə cür olaq. Gördüm, gəldilər ki, cənazə amadədir, cənazə amadədir, namaza. Gördüm, Cəfər əbanın qolların giydi. Varid oldu səhnə cənazənin müqabilinə. Təəccüb edirəm, Allah, o imamın sözü, Abdüləcüb. Bir onda gördüm, durdum alı imamətdən, bir dənə balaca bala, üzüb cəmali, 14 gecəli ay kimi fərqini. Əbasından əmrcan, mən olayım atama namaz qılmaq. Gördümüş burada itiraz eləyəmədi, çəkildi dardı. Bu balaca bala geçdi qabağa, atasına namaz qıldı. Dedim, bu əmanətlərin biri, bu əlamətlərin biri. Bir modə gördüm, göründü mənə, buyurdu namələrin cevabını gəldi, göründü. Dedim, bu iki əlamət, namələrin cevabı. Qaldı 3000-ci, Allah buyur, həm yanlar nə mənədir. O partiyof imamı dəfn elədik, qeyddik, cənab əyləşmişəm. Cəfər də oturub qapının dibində bəli gələnə. Xoş amət deyir yola sağdır. Əyləşmişdir, gördüm birində İsfahandan imama mali imam gətiriblər, varid oldular. İmam vəfat edib, onun naibi kimdir hamı? Cəfər nişanlıydı. Dedi, gətirincü. Dedilər, bizim həmişə səliqəmiz idi. Mali imam gətirəndə imam verənlərin adını deyərdi və onlara səlam yetinərdi. Pulların teydadını bilərdi biz verəndik. Vaxtı var. Bura bax, bunlara bax. Belə bilirlər biz Allahıq. La yələmül qeybə illəllah, qeybi bilməz məcəl, Allah, biz Allah dəyirik. Güdülə bəs indi ki, siz də bilmirsiniz, bizim də sizə verməli. Pulumuz yoxdur, duydular, xaric oldular, mən də durdum bunların dalıca, gördüm, gördüm, durdum Ali Muhammeddən bir qulam çıxdı ki, onları hidayət edəcəksin. Mən də bunlarla varid oldum, gördüm, həman abad üçün namaz qılmışdı atasına. Dedi, kisələrin əlaməti budur, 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 budur. Hamzın nişanın, dedi, kisələri verdik, bəni təqdim elədik, dedim, bu üçüncü əlamət. İmamın hali həyatı da gizlin olub, indi də gizlində yaşır. Güzlü daxildə deyirik, Əbu Abdillah məzlumdur. Amma məzlum tərin əyimmə ibarətdir imam zaman. İndi də əlləri boynunda gəzir səhraları, bir gündə, iki gündə, fəqət müntəzirdir, fərman-ı Rabbəl aləmin sadir ola məmuriyyətini hər can verir. İnşallah, Allah hamımızı bu büzürgüvarın zuhurinin nuri ilə gözlərimizi roşan edəyəm.